Azərbaycanda sosial müavinətlərin məbləğləri artıb. QERB TV xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sosial müavinətlərin məbləğinin artırılması və sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərmanı imzalayıb. Fərmana görə sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında bu dəyişikliklər edilməli və Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməlidir. Fərmanla 2023-cü ilin yanvarın 1-dən sosial müavinətlərin məbləğləri belə müəyyən edilib. Yaşa görə sosial müavinətin məbləği 220 manat, orqanizmin funksiyalarının 81-100%-nin pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 270 manat, orqanizmin funksiyalarının 61-80% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 220 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 150 manat, ailə başçısını itirməyə görə sosial müavinətin məbləği 120 manat, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə sosial müavinətin məbləği hər uşağı üçün 100 manat, radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün sosial müavinətin məbləği 300 manat, uşağın anadan olmasına görə sosial müavinətin məbləği 500 manat, dəfin üçün sosial müavinətin məbləği 500 manat.